O çıqaldı eli var məsələsini əsl vətənlər zəhrləri dayandırın xahiş edirəm. Diqqətə quralası bu çox vacib məsələdir. Mən buna bir aydınlıq gətirməyəm əvvəl axır. Səhib bəy sağ olsun ki, bunu gündəmə gətirdi. Sinson əməliyyatında əsəmatənlər. Sonradan aydın olur ki, bizim əskirlər girirlər müəyyən mənzərə e, deməli yerləri Erməndən azad edirlər. Sonradan oya Elmar Allah verdiyib geri çəkilməklə Ermənilərin həmin əraziləri yenidən ələ keçirməyinə şərait yaradıb. Bu da qanun pozğunluğu və vətənin xəyanəti kimi qiymətləndirildi və o zaman deyəsən Nəserov Senə doladımınadı e, bu, bu Elmar deyibdi ki, mən Səfərov, ya Səfər mənə tapşırıb ki, geri çəkil. Ola dedim, yox, üzləşəndə Rədi əlaqənin sübut olunub ki, yox. Elmar özü çəkilməyib, tapşıqla çəkilib. Orada bizim oxu tədminatlarımızın xeyri iki olubdu. Orada bizim əsgərlərimiz, Gənc əsgərləri döyüşə salıb. Ağlılı baş toyuq kimi üzürdürəm, amınızdan Allah. Onların ruhu bizə inciməsin. Toyuq kimi qırdırıblar Ermənistan snayperlərinə. Bu məsələlər açıq qalıb. Və mən bu Talışın müəyyənin yeri alınması, sonradan Ermənistanın onu geri qaytarması, Zakir Həsənovun o məruzə eləməsi ki, prezidentə almışıq sel suunu, talış və s. və Elmar Allah verdib, deyir ki, bu mənə məlumat adı çatdı, əvvəl mənə xəbər göndərmişdi. Səsdə bizim saatlarla danışmalarımız var. Ki mənə Nəcmdin Sadıqov Elmar deyir bunu. Zahir Həsenov və Şəhbət Həsenov. Müdafiə Naziri, korpus komandiri və başqarağa rəisi deyillər ki, siz prezidentə yalan məlumat verir ki, biz almışıq nəmişi suanı, tələb əsəri bizdədir. O da bunu demir. Biz Vahidə xanımla danışanda mən görürdüm ki, Vahidə xanım həmişə tələb edibdi ki, Elmər danışmadı, indi danışmış. Mən soruşdum Vahidə xanımdan, Nəsir bəy də, Vahidə xanım da, Vəqib bəy də hamısı dedilər ki, Bu məsələ bu prosesdə Elmar Allahverdiyev açar fiqurlardan biridir. Əsas hələqdən biridir. Amma adam danışmır. Məhkəmədə gəlib danışıbdı. Valida xanım həmişə ondan fəxr eliyirdi. Sonradan hətta elə bir məqam oldu ki, dostlar, biz günahda çox şey elə deməmişik. Ehtiaz görməmiş o ona görə. Hətta Elmar Allahverdiyevin anası anası ilə dat anası Valida xanımma çox çobud bir səslə nmirdi ki, "Ata məm oğlu, mən məm oğlum adını çəkmə." İcran xanım Cəbiyeva səsi məndə durur. Valida xanımma hücum elmişdi ki, "Sən niyə mənə Əlçəbizan oğlum mənim bir uşağım var, Əlçəkin adını çəkməyin." O da Valida xanım ona deyirdi ki, "Aşa sənin uşağın şahiddir, bir çox şeyləri bilir. Susmaqla mənim də uşağımın qanını batırır, mindən adamın qanını batırır." Nə isə Biz belə gələrdik ki, mütləq bunu danışdırmaq lazımdı. Çıxsın ifadə versin. Mən bu ilə əlaqə saxlayanda adam mənə açıq şəkildə dedi ki, 3-4 nəfər maxeni. Əvvəl belə bir şey nədi ki? Bəs əvvəl Babək Səmitli ilə vasitəsi ilə bu Həsənov nədir, Hişmat. Hişmat Həsənovun əli ilə məhə, nə bilim, zabit işdəmişi düzəldilmişə müdafiə nar. Pul qazanılmış. Yəni rüşvətdə vasitəsilə pul qazanılmış. Və ilk dəfə bu elmara mənə dedik bu oldu. Anası icra xanım bizim efirdə danışandan güya sodura. Dörd nəfər gizli işini həll edə bilər güya qəsdən. Bunu mənə dedin deyə elmara. Və başqadır süründürməyə. Orduda 8000 8000-ə 5000, 8000 yaddan çıxıb biz dəyəyəqəm. Unuda pul alıbmış. Mənə dedi ki, əgər mən çıxsam ifrə, danışsam, onda o adamları çağıracaqlar, qoyacaqlar mənim üzümə, məni tutacaqlar. Mən danışa bilmərəm. Yeri gəlmişdim bir şey deyim ki, Elmar Allah verdi, özü çıxışlarında, danışanda həmişə məni ittiham edir ki, mən Cion anasının razılığı olmadan, onun razı olmadan səsdən ifrə vermişəm, nə etmişəm o tamamilə yanlıştır. Çox təəssüf ki, anası da oğlunu demə görən aralarında ana-bala nəsə problem yaranır. Bizim bütün söhbətlərimiz hamısı qeydlərdir. Əgər Hicran xanım etiraz eləsə, mən o qeydləri sizə təqdim edərəm. O zaman Hicran xanımla bizim aramızda belə bir söhbət oldu. Hicran xanım danışmaq istədiyini bildirdi. Onu da niyə danışmaq istədiyini bir bu gün mən səbəbini deməyəcəyəm. Bir gün gələcək e, siz biləcəksiniz. Mən uğur şan məqsədimə çatmaq üçün, adamları dindirmək üçün bu gün nə qədər yüzlərlə, hardasa 600-700-ə qədər biz adam nəndirmişik. Onların bir çoxu nəzər vətənlər istəmədikləri halda mən danışmağa məcbur eləmişəm. O biləsiniz. Hərəsinin bir yolunu. Bu mənim vətəndaşlıq vəzifəm də haqqım deyəsən. Bu odacınadır u룹tu. Sən nə gözlədə sənci? Burada da Elə bir e, addım atdıq, hörmətli Araslı məyəndə mən bunları məslədləşdim. Əvvəlcədən Hicran e, xanım danışmağa məcbur oldu. Danışdı. İrəm bəy ondan geniş bir müsahibə aldı. Axşam ifra xatırı sizə biz onun 2-3 anunsun verdik. Növbəti gün düzdür, məhəmmədun başınız ağırdam gez bu gün saatlarda Hicran xanım mənə zəng elədi ki, xahiş eləyirəm onu verməyin ifra. Niye vas oğlum narazıdır deyir, mənim işim burada pozulur, nəyin nənədir. Düdün bəxş. Üstündən bir müddət keçdi. Yenə biz müəyyən addımlar attıq. Ondan sonra mən Hicran xanımla danışdım. Hicran xanıma dedim ki siz razılıq verirsiniz bunu verəyifrə. Amma Elmar soruşanda deyin ki mənim razım olmadan verib. Atıncura mənim üstümə. Amma bilin ki bir ana kimi müəlliməsiz mütləq bir şeydə deyilməlidir. Elmarın bildikləri çox mötəbər sübutlarla ifadəsi. Bu haqa satdırılmalıdır. Bunu da anasının dili ilə artıq danışırdı, anası danışmışdarmız ona. Axırı biz razılaşdıq. Üzurxan xan sağ olsun dedi ki, verin. Amma o bilmirsən ki, artı bu niyə deyirəm məcburam bu deyəm. Çünki artıq çox şeylər üzüstü asılıbdı. Anavala özə də birlərinə baş veribdi. Artıq Elmarın özünün də hərəkətləri hamı bəllidir. Kimdən az niyə beləliyim? İzdra xanın razılığı ilə mən onun o səhabəsini əfərə verildim. Bundan sonra artıq Elmarın susmağa yeri qalmadı. Danışmağa məcbur oldu. Bu dəfə o şatqodduğu yox. Həmin o 8 man mən ədəməsəm, məni öldəcəklər. Siz mənim səhnəsiz problemə nə nəyə, nəyə bunu gərək bərə mən ödəyəsiz. Məndən ona söz dedim ki, mən xalqa müraciət edərəm, problem deyil, narahat olma. Biz sənin o problemi həll eləyərik. Orsa danışmara sən. Bu şərtlə bu adam danışmaq istəmir. İndi Sayid bəyə də deyən eləmi? Hər də mədə məşğuldur bu işdə. Kənardadır Sayid bəy siyasəti kimi, kənarda siyasətlə məşğuldur. Mən hüququna kimi iş aparıram. Təhqiqə də aparıram. Adamı danışdırmalıyam. Adam var çı Hasan vətənlər. Özünün maraqlarının ziddinə belə danışmır. Bu gündə yüzlərlə yox, minlərlə işgəncə görən var, danışmır. Bunları danışdırmaq qabiliyyət tələb edir, vaxt tələb edir, istedad tələb edir amma sizin kimi. Səib Kərimli ki, adamı göndərsən o danışdırmağa, bir də danışası diqqəti ilə. Səib Kərimlinin o psixoloji quruluşu insanlarla quru münasibət qurması tamamilə başqadır. İlləmasa onun tamamilə başqadır. Adamları dirmək peşəkarlıq tələb eləyir, asan şey deyil bu. Nəysə razılaşdıq, biz də kartını deyib qoyaram, problem deyil. Biz onun kartını qoyduq. İndi mən sizə desəm ki, xahiş eləyirəm, döydü isə yağlarım, azafidma, yardım edə bilmirsiz lazımı kömək gəlmir. İndi mən necə bunu e, e, Almanı dedim ki, o 8000 yığasın siz. Məşqulmuşam ki, bunu əfsanəvi komutan kimi təqdim edirəm. Əfsanəvi keşfiyatı kimi təqdim edirəm. Çünki adamla bizim şərtimiz və danışığımız var ki, mənim o 8000 ödənməlidir. Mən təbii ki, atırdılar mənə yoldaşlar göndərilən qəbzdər hamısını yığıb saxlayıram mənim kompüterimdədir. Mənim hesab olmama görə çoxdan elə birinci gün o məsələ həll olmuşdu. Amma üstündəki 3-4 səhfdən sonra elə mədə yox, mənim nə bilmədə bir 2500 frankda borcum var. Nə bilərəm, düzəlməyib, pul yoxdur. Mən də açıq deyim mən sizə, rəyləyi bir inamınız. Mən də bunu ifşa eləmək istəmirəm, yəni yarım danışırsan. Məndə qəbizlər var ki, bu adam çəkilər bu yarımçıq ala işimiz. O yerdə zərbə dəyilməsi bu işə bizə lazım değildi. Buna görə də mən əslən vətənnə belə qərar qəbəldim. İndi Sayib bəy bunu səhv etsə bilə bilər. Ola bilsin. Bu riyallıq budur, riallıq budur. Dedim oldu. Hətta bir dəfə belə bir şey eladı. Mənə zəng eladı ki, bəs 3-cü 4-cü dedi Çavuşun Gizir kimisə oğlanın 2500 qatarmalıya 1700-i tapışan 800 satır. Mən bir yoldaşa zəng etdim ki, xahiş eləyirəm kömək eləyin. Belə bir problem var. Bura da sağ olsunlar. Rəsən vətəndaşlar. Biz bir ailənin üzvüyük. Mən istəyirəm burdan bu gün açıq danışım bəzi şeyləri. Siz bilirsiniz ki, 5 sentyabrdan 2020-ci ildə mənim ev eşimi dağıdıblar, bağlarım çöllərdədir, kirayələdə qalar. Bu günə qədər sizlə də mən demişəm ki, mənim uşağımın kirayə pulunu köməkləyin. Siz bu gün də dəvən demişəm ki, mənim özümün şəxslə problemlərim var, mənə kömək eləyin. Siz bu gün də dəvən demişəm ki, gəl pul yığım mənə, sonra mən bir ev olsun Bakıda, uşaqlarımı yığışın bir evə. Demişəm, demərəm heç bilmək. Dostlar, başa düşün, ictimai işlə məşğul olmaq özünü bir çox şeylərdən məhrum elənmək, adamı məcbur et ki, məhrum edəyəsən. Bunun başqa yolu yoxdur. Xalq uğrunda, xalq yolunda nələr isə qurban verməyə hazır olmalısan. Mən başqa yol görmürəm. Gördüm, Elmar şantaj edir açıq şəkildə. Bu qədər borcum var. Bu gün də deyir, "Derə 10000 borcum var. Bu gün ay mən tutlar nə bilir filan." Niyə? Nə demək istəyir? Mən uşaq deyiləm axı. Yəni bunu eləməsəz mən danışmayacağam. Məndə məcburam bunu danışdırım. Çünki bu çox dəqiq vacib olan məlumatlar bilir bu adam. Bunu da mənə yendirdi Vahidə xanım deyib, bu zərər səbəb oldu deyib danışmandı bu adam. Bu qaydada bu danışdıqça görünür insandır da indi Əvvəldən məcəldə xissət eləmişəm və mən sorudan eşitdim ki, salam verilmiş ordada da. Mən şəxsən onu salam Deyərdim, onun salam verinəvəldən bilsə idi, salam verməzdim. Ona deyirdim ki, onun mənə heçvədasız arzım da deyil. Çünki sələ bu qədər murda alçaq hərəkatdı ki, Quranda 4 bölgədən biri idi. Amma onu mən çox təəssürkü sonralar bildim. Sonra mə bu vəziyyətdən istifadə edib pul qazanmağa başladım və bizim əlimizə iş aparır. Yəni konkret olaraq, bilmən, mən Allahım imamı yandıra bilmərəm. Allah bilə nəyə görə, kim tərəfindən idarə olunub amma ə, şantaj eləyirlər ki, mən danışmaram, susuram, nə edərəm? Ay borcum var, nə bilirəm, məni tuturlar, nəyin edirlər. O min... dedi ki, mən Yasamalda göyə silah atmışam göyə. Ona görə məndən 10.000 manat bitədən deyə şey vilayət heyvəzi sağ olsun məni xilas elədi. Bu yondan da deyir ki, yox, e, məndə o min rüşvət aravdılar. Məndə o nöqta baş saldım, gəçişi. Biz burada sənin rüşvətin sə, gəl burada keftəcəcəyisən biz o pulu verməli deyilik. Danışmırıq 8000-ə. Sənə 50 bin, 100 bin, bin ki, min, 100 min, 200 minlik pul yığıbdı. Həvəsanlar. Xalqa mən 1000 dəfə dedim ki, sağamkərlili. Siz yardım edin arzəfirəmdə mənim dediyim hesaba. Mən oradan bu komitə ki var ha, komitənin qərarı ilə o pulu təyinatudura biz xəçdiyək. Eləmədiniz. Xalq bunu eləmədi. Dostlarımızın biri mənə dedi ki, Rəhman bəy Sən deyən kimi ki, belə əfsanəmi görmədən, səxanda Maskovdad çay içirdi, kafedə idi. Dərhal çıxadı 2000 dollar, dərhal düzəltdi, o dağı göndərdi, getdi. Şehrdən İsveçdə bir qadın 4000 manat. Azərbaycanlı bir qadın 40000 manat. Ay kişilər, diganlardan pul tökdülər. Bu millət gözəl millətdir, bu millət namuslu millətdir. Bu millət öz qəhrəmanını sağ çıxa millətdir. Amma millət nə bəsinki, bu dərədə olan adam, bu murdar işlərlə məşğuldur. Bir zərər çəkmişə bir qəbizi yardım eləmir. Yeminərlə bu şinarası yoxdur. Günlərin bir gün mən artıq eşidəndə ki, məyə məlumiyyə məlumatlar aldım ki, bu əxlaqsızlığa keçirir, nə bilim, müəyyən qadınlarla maşında gəl-keç çəkir orda-burda və girib axırıncada bir e, belə əti dükanın bahalı-bahalı qiymət soruşmadan abuni-buni ver. Bir vətəndaş ordan onu tanımışdı, şəhi zədirmişlər ondan. Göndərmişdi mənə Cəbrayıl hə, bəy. Sən bu deyilirsən, axı dediyim bu adam, falan yəni özün belə aparırdı. Onda mən artıq gördüm ki, tənəhdə raşdı bu. İfşa elədik, araqanın içəristik. O da sən demə, sən vətənlər tapşırıq alıb bu işçi, bura mənim heç bir şübhəm yoxdur. Komitəyə mütləq daxil olmalısan bu dedimi? Biz yaratdığımız Vahidə xanım, Nasil müəllim, Rəman xanım, Bağvard Liv ilə məsnödəmən. Kim mütləq daxil olmadan sonra bilmərsən ki, bunlar nə iş görürlər, nəyin illə və uşaqların tədbirlərini mənə olmalısan. Xatırlırsınızmı mə? sentyabrda ərizə vermə prokurorluğuna? Son hər şey gözünüzün qabağında olubdu. Prezident Aparatın qarşısında 7 dekabr tədbirində Sayib bəy gələ boşulduğu və apardığı tədbirçi var ha. O tədbirədə adam məna olmaq üçün əlindən gərini yəni, eladı. Ya işliydi adam. Özü bilə kimə işləyib, niyə işləyib, nə məqsədlə. Hər halda e, bir Sayib bəy başqa yorumu yox idi mənim. Onu dindirmək üçün onun tələflər mən əməl eləməli idim. Və hesab edirəm ki onun verdiyi informasiyada Kifayət qədər bu işin açılması üçün vacib idi. Əslində Sirsuanda nəyin baş verdiyini, kimin geri çəkilmə əmri verdiyini, bizim əsgərlərinə kimin qurban verdiyini bu kifayət qədər dəlillə və sübutlarla xalqa dedilə. Ha bundan sonra indi ya, şeytana qoydu, yolunu azdı, onu özüdür. Bunu mənimə səhvini mənzəb edirsinizsə, bilirsə bilinc səbəb eləməmiş.